Salamlar hər kəsə. Bugünkü buraxılışımızda qonağımız Nuhaydır. Nuhay ADA Universitetində hüquqşünaslıq ixtisasında təhsil alır. Nuhay salam, xoş gəlmisən. Salam, dəvətinizə görə təşəkkür edirəm. Özünü təqdim edərdin və tanıdardın bizi zəhmət olmasa. Mən Nuhay Əlizadə, ADA Universiteti Hüquq Fakültəsi Hüquqşünaslıq ixtisası üzrə 4-cü kurs tələbəsiyəm və bu il məzun olacağam. 2022-ci ildə Akademik Zərif Əliyev adlanan liseydə məzun olmuşam. Eyni zamanda Respublika Fənn Olimpiadalarında tarix fənni üzrə Respublika üçüncüsü olaraq bürünc medal qazanmışam. Elə həmin ildə də ADA Universitetinə hüquqşünaslıq ixtisası üzrə qəbul olmuşam. Nuhay, universitetdə qəbul olduğun zaman keçid balı nə qədər idi? Və ödənişli mi təhsil alırsan, yoxsa ödənişsiz? Bizim universitetdə bizim qəbul olduğumuz ildə keçid balı 5,8 olmuşdu, amma hazırda keçid balı artıb. Bu dəyişkən bir məsələdir. Dövlət sifarişinə gəldikdə isə hüquq fakültəsində dövlət sifarişi əsasında qəbul aparılmır. Digər ixtisaslarda bu mövcuddur. Lakin abituriyentlər müxtəlif güzəştlər əldə edərək illik təhsil haqqına müxtəlif endirimlər əldə edə bilərlər. Bunu necə əldə etmək olar? Məsələn, qəbul balında bir yüksək bal yığmalıdırmı güzəşt əldə edə bilsinlər, yoxsa imtahanlardan 100% keçirsə onlara güzəşt əldə edilir gələn semestr üçün? Bununla bağlı ADA Universitetinin rəsmi internet saytında hər il dəqiq məlumatlar paylaşılır. Lakin hazırki məlumatlara əsasən 600 baldan 650 bal arası toplayan abituriyentlər bir il müddətində təhsil haqqına 50% güzəşt əldə edirlər. 650 baldan 687 bal arası toplayan abituriyentlər bir il müddətinə 100% güzəşt əldə edirlər. 687-700 bal arası toplayan abituriyentlər isə təhsil müddətində 100% güzəşt əldə edirlər. Lakin belə bir şərt var ki, ortalama bizdə 4 üzərindən hesablanır. Minimum 3 olmalıdır. Nuhay, bəs sizdə GPA necə hesablanır? Bizdə fənlər üzrə müxtəlif qiymətlər əldə etmək olur. Məsələn, A minus, B plus, yəni bu ballar əsasında hissələrə bölünür və topladığımız ballar hansı fənni hansı qiymətlə bitirmişiksə, onlar toplanılır və ortalaması hesablanır. Ortalaması da 1 GPA ilə 4 GPA arasında hansı ortalama əldə edilirsə, o həmin semestr üzrə ortalama kimi qəbul edilir. Nuhay, bəs sizdə təqaüdlər necə hesablanır? Dövlət universitetlərində olduğu kimi adi, zərbəçi və əlaçı təqaüdləridir, yoxsa fərqli təqaüdlər olur? Əslində ADA Universiteti də dövlət universiteti sayılır, lakin bizdə qeyd etdiyim kimi dövlət sifarişli əsaslar olmadığı üçün hüquq fakültəsində bu cür stipendiyalar yoxdur. Lakin tələbələr semestr ərzində əldə etdikləri ortalamalara görə 100%, 50% və 25% güzəştlər əldə edirlər illik təhsil haqqına və o formada da müxtəlif sertifikatlar əldə edirlər. Amma hər hansı bir stipendiya kateqoriyası hüquq fakültəsində yoxdur.